Azərbaycan danışıqların imitasiya xarakterli olduğu vəziyyətin təkrarlanmasını istəmir. Xarici İşlər Nazirliyi Mətbuat Xidmətinin rəhbəri Leyla Abdullayeva Müslümans and France internet portalına müsahibəsində belə deyib, bildirib ki, Ermənistanın işğal dövründə Azərbaycan torpaqlarına vurduğu dağıntı və ziyanın dərəcəsinə baxmayaraq, Bakı İrəvana münasibətlərin normallaşdırılmasını təklif edib. Prezident İlham Əliyev Ermənistanla hərtərəfli sülh sazişi imzalamaq ideyası ilə çıxış edib. Bu prosesdə hər iki tərəfin siyasi iradəsi mühüm rol oynayır. Azərbaycan sülh sazişi təşəbbüsü irəli sürməklə siyasi iradəyə malik ölkə olduğunu nümayiş etdirdi. Eyni zamanda bu sülh sazişinin əsaslanmalı olduğu fundamental prinsipləri təklif edib. Bu, Azərbaycanın münasibətlərin normallaşması prosesinə ciddi yanaşdığını göstərir. Biz imitasiya yox, real, konkret nəticələr görmək istərdik deyən Xarici İşlər Nazirliyi rəsmisi bildirib ki, bunun üçün Ermənistan üzərinə götürdüyü öhdəlikləri tam yerinə yetirməlidir.